Zaman-zaman Türk müğənniləri öz repertuarlarında Azərbaycan mahnılarına müraciət edirlər. Eyni zamanda Türkiyənin serial və filmlərində klassik Azərbaycan mahnıları səslənir. Kanal Show Türk seriallarında səslənən Azərbaycan musiqilərini təqdim edir. Əfsanəvi Qurtlar Vadisi Pusu serialında sözləri Əliağa Vahidə, musiqisi Əlibaba Məmmədova məxsus şeirə qəzələ mahnısı səslənib. Məşhur aktyor Oktay Kaynarcanın baş rolunda oynadığı Mən bu cihana sığmazam serialının musiqisi isə İmadəddin Nəsiminin Sığmazam qəzəli əsasında bəstələnib. Çağatay Ulusoyun baş rolu canlandırdığı Netflix'teki Tərzi adlı serialında da Azərbaycan musiqisindən istifadə olunub. Belə ki, layihədə unudulmaz müğənni Şövkət Ələkbərovanın ifasında dahi bəstəkarımız Cahangir Cahangirovun Füzuli kantatası səsləndirilib. TRT-nin məşhur Masumlar Apartmanı serialında da Azərbaycan mahnısı səslənib. Ekran işində musiqisi və sözləri musiqiçi Acər Cırtdana məxsus Niyə belə uzundu bu yollar mahnısı ifa olunub. Ölkəmizdə də çox izlənən Savaşçı serialında isə Azərdin Unudulmaz Çırpınırdı Qaradəniz mahnısı səslənib. 2019-cu ildə yayımlanan Çarpışma serialında isə sözləri İslam Səfərli, musiqisi Andrey Babayeva aid Nazəndə Sevgili mahnısı səslənib. 2017-ci ildə yayımlanmağa başlayan ATV-nin Bahtiyar Ölməz adlı serialında da əfsanəvi mahnımızdan istifadə olunub. Layihədə sözləri Rəcəb Fərhad, İbrahimə musiqisi isə Əli Səlimiyə məxsus ayrılıq mahnısı səslənib. Üstəlik bu mahnı Türkiyənin bir çox film və seriallarında dəfələrlə səsləndirilib.